Bugün Almaniyanın Azərbaycandakı səfiri Mikhail Kinskrab Qubada olub. Qonaqları rayon icra hakimiyyətinin inzibati binasında dəyirmi masada təşkil olunan çay süfrəsi arxasında rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qarşılayıb. Qonaqları salamlayan rayon rəhbəri Quba haqqında ümumi məlumat verərək bildirib ki, son dövrlərdə rayonda gedən quruculuq, abadlıq işləri rayonda turizmin inkişafına təkan verib. Qubaya səfəri çərçivəsində rayon icra hakimiyyəti ilə görüşən səfir rayona gəlişinin ilk olmadığını bildirib. Görüşdə qeyd olunub ki, rayonun turizm potensialı böyükdür. O diqqətə çatdırıb ki, Almaniya hökuməti ilə Azərbaycan arasında əməkdaşlıq və qarşılıqlı anlaşma mövcuddur. Vurğulanıb ki, almaniyalı turistlərin Qubaya marağının artırılması istiqamətində addımlar atılacaq. Mən Qubaya gəlməyimlə həmişə məmnunluq duyuram, çünki bir region kimi buranın təbiətini, mənzərələrini bəyənirəm. Turizm iqtisadiyyatın şaxələndirilməsində əsas amillərdən biridir. O ki, qaldı Almaniyadan gələn turistlərin sayına, mən əminəm ki, növbəti illərdə onların sayı dayanmadan artacaqdır. Almaniyada biraz belədir ki, gərək gedib gələnlər bu haqda danışsınlar. Məsəl üçün, Gürcüstanla müqayisə eləyəndə biz görür ki, nə qədər tez bu turizmin inkişafı ilə bağlı layihələr həyata keçirilsə, bir o qədər daha tez turistlərin sayının artırılmasını gözləmək olar.